Rəzayev Ruslan İsmailoğlu. Özüm Bakıda doğulmuşam, Bakıda büyümüşam. Sanitar təlimatçı və başatıcı vəzifələrində xidmət eləmişəm. Yəni iki vəzifədə. Mən yaxınlaşdım hərbi hissə komandirimdən. Yəni burada mümkünlü olaraq getmək istəyirəm. 27-si, 28-si, 29-si, düz oktyabrın 1-inə kimi, yəni Vaykomata getdim hər gün. Və oktyabrın 1-i mən getdim, Beyləqan hərbi hissəsinə yerləşdik. Könüllü olaraq, sanitar təlimatçı olaraq mən döyüşlərə qatıldım. Və Füzuli Uşuşa uğruna gedən döyüşlərdə könüllü olaraq iştirak elədim. Bizim olduğumuz yer çox təhlükəli bir yerdir, çünki düzəngahlıq istiqamətindən girmişdik. Yəni, xırda təpələciklər də var idi. Yəni, qorunmaq çox çətin idi. Yəni, düşmən hədəfindən qorunmaq çox çətin idi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizin Allah hamısına şəfa versin. Yəni, çox çətin döyüş idi. Biz sadəcə bir dənə hədəfimiz idi. Uşada bizim bayrağımız dalğalanmalı idi. Və biz o vaxt rahat ola bilərdik ki, yəni bizim orada bayrağımız yüksəlsin. Yəni, hər torpaq anlamda biz deyirdik ki, bu hələ qələbə deyil. Çox həvəsimiz var idi. Yəni, qələbiyyət böyük bir həvəs var idi. Öldü var, geri döndü yoxdur. Sanitar təlimatçı, yəni bu deməkdir ki, ön xəttdən arxa cəbhəyə yaralı şəhid çıxardan ilk tibbi yardımı göstərənə sanitar təlimatçı deyirlər. Bizim heyətdə 6 nəfər var idi. Mən ən çox neytrallarda olurdum. Yəni neytrallardan yaralı şəhid, arxalarda yəni təpəciklərdə yaralı şəhid olurdu təxriyə eləmək üçün. Yəni 6 nəfərlik heyətlə çalışırdım. Yeri gələndə elə bir vəziyyətdə olurdum ki, yəni mən onu tək özüm çıxarda bilirdim. Mənim bir şəhid dostum var idi, Allah qanı qanı rəhmət eləsin. Yəni son nəfəsim mənim qucağımda verdi. Bizə şey dedi ki, hər şey vətən üçün. Mən cənnəti gördüm. Vətən uğrunda o zirviyə qalxmaq hər adam üçün deyildi. Əlbəttə onlar yerləri cənnətdir. Ən çox gecələr təlimat verilirdi. Düşmən hədəfini seçmək üçün biz gecələr çox vaxtı hədəfə seçirdik. Gecələr işləyirdik qruplarla, heyətlərlə ki, yəni komandirlərlə ki, hansı istiqamətə biz necə girəcəyik, hücumu necə girəcəyik və hücumu eləməmişdən qabaq. Düzdür, sanitar təlimatçılar arxada dururlar. Yəni, ön xəttə gedənlər təlimatçı əsgərlər başqa, zabit heyətə başqa, biz başqa. Biz sadəcə arxa cəbhədə, yəni ön xəttə durmamıza baxmayaraq, biz də əsgər vəzifəsində çalışırıq. Eyni vəzifədə oluruq. Sadəcə mən biraz arxada dururam ki, yəni qıraqdan hansı əsgər yaralanarsa, hansı əsgərsə şəhid olarsa, yəni hansısa dostumuza nəsə olarsa, ilk tibbi yardımı görsədim ki, yəni o tərzdən fəaliyyətə başlaya bilsinlər. Mən quru qoşundaydım. Quru qoşunu sanitar təlimatçılar tamam başqa cür işləyirlər. Onlar üçün qrupu tamam başqa cür işləyir. Yəni bizdə əsgər sayı çox idi, ona görə biz iki tibbi yardımı biz edirdik. Sonra qospitala göndərirdik. Əhməd bəyli yerləşən yerdə biz həmən əsgərləri, yaralı qardaşlarımızı, sandalqaları yerləşdirib göndərirdik. Hər döyüşə girənlərin bölüklərin içində 2 dənə, 3 dənə, 4 dənə sanitar təlimatçılar olurdu. Yəni onlarla biz birləşirdik, bizim üstümüzdə gizir olurdu, ya maxı olurdu, ya baş leytenant olurdu. Yəni fərqi yox idi. Həmənlə hamı qardaş idi, hamı əsgər idi. Hamı dəmir yumruq kimi birləşmişdi, məqsəd qələbə qazanmaq. Mən neytralda 2 dənə şəhidimiz var idi. Allah hər ikisinə rəhmət eləsin. Arxada olduğum üçün təpəcikdə müşahidə edirdim. Durbin istifadəsi ilə
mən izləməyə tabi idim, yəni izləyə bilərəm. Və neytrala çıxarkən şəhid oldular 2 nəfər. Mən açıqdaydım deyə düşmən hədəfinə düş gəldim. 2 dənə güllə yara salmışdım. Bir snapper gülləsi, bir 45 gülləsi, 4 qabırga ağcıyara 1 milli qalmış gülləni çıxartdılar. Mən oradan özüm çıxdım və şəhid qardaşımızı da çıxartdım. Təxliyə elədim birinci ana. Ondan sonra məni özümü yerləşdirdilər. Yaralı-yaralı mənə şəhid qardaşımıza oradan çıxdım. Və ikincisinə də qaydırdım, məni qoymadılar. Deyirlər, sən özün təxliyə olunursan. Ora ən ağır döyüş mövqelərindən biri oraydı. Açıq hədəflər çox idi, düşmən yəni tərəfindən ən görünən yer oraydı. Yəni ən ağır döyüşlərdən biri Füzuli istiqamətində olub, Qubadlı istiqamətində olub. Yəni döyüşün hər yeri çətin olub. Yəni hansı bir yerimiz olmuyor ki, deyən yəni bura asandır. Təxris olunandan sonra mənə 50 təyin olundu 3-cü qrup. Cənab prezident tərəfindən Sumqayıt evlə təmin olunmuşam, 2 otaqlı mənzillə. Yəni, mən Füzulidən başladım və Qubadlıdan girəcəyinə kimi neytrala çıxarkən 2 dənə güllə yarası ilə təxliyə oldum. Oktyabrın 14-ü saat elə bu vaxtları. Sumqayıt travmatologiyasındaydı, mənim vəziyyətim daha da ağırlaşmışdı. Mən orada işitdim ki, yəni Şuşa azad olundu deyəndə, mən inan ki, gecə səhərə kimi yatmadım. Mən Füzuli istiqamətində gedən döyüşlərimdə olarkən Füzuli medallarını, Xocavənd medalını, Qubadlı medalını tərkib olunacaq.